Bu mənzili mən qonaq otağını çox bəyəndim. Siz burada bir genişliyə fikir verin. Necə böyük, geniş, işıqlı qonaq otağı var. Mənzil də təzə təmirlidir. Təmirdən də sonra bir gün belə yaşayış olunub. Necə görürsünüz, elə də satılır. Bütün hər şey, hər bir əşya hamısı qiymətə daxildir. Yerləşməsi də əladır. Düz metronun yanında yerləşir. Siz videonun sonuna qədər izləyin. Mən məlumatların hamısını nəzərə çatdıracağam. Sadəcə vaxt itirmədən başlamaq istəyirəm mənzilin giriş hissəsindən və mənzildə olan hər bir detalı sizin nəzərinizə çatdırıram. Bura bizim giriş qapımızdır. Giriş qapısından daxil olanda sağ tərəfdə bu hissədə belə bir dresuar var. Güzgülər yerləşdirilib mebel işləmələr bu hissəsində şkafdır, açarıq. Gəldikdə sol tərəfdə burada divarçı dolabımız yığılıb. İçərisini göstərim. Dərinliyi çox yaxşıdır. Onlar tam axıra kimidir. Paltar, ayaqqabı, əşyalarınızı tam rahatlıqla yerləşdirə bilərsiniz. Döşəmə qranitdir. İsti döşəmə ilə təchiz olunub. İşıqlandırmada spot, trek işıqlar, bura işıq. Yəni mənzil dediyim kimi işıqlı mənzildir. Açıq rəngli ümumilikdə divar kağızlarından istifadə olunub. Geniş 2 otaqlı mənzildir. Giriş hissəsini ümumi olaraq göstərirəm. Dizayna uyğun tablolarımızda yerləşdirilib. Otaqların yerləşməsini də çatdırım. Bura mənzilin sanitar qovşağıdır. Burada yerləşir mənzilin mətbəxi. Bura yataq otağı. Buranı da artıq göstərdim. Mənzilin qonaq otağıdır. Dediyim kimi çox geniş ölçüyə malikdir. Yəni ki, videodan da hiss edirsiniz. Burada nə var? Mən onları hamısını sizə göstərim. İlk öncə onu deyim ki, qarşısı açıqdır. Heç bir bina qarşısını kəsmir. İşıqlı, yəni gün düşən mənzildir. Bilmirəm, videodan da hiss edirsiniz, yoxsa yox. Kondisioner qoyulub, hazırdır. 6 nəfərlik masamız yerləşdirilib bu hissədə. Mərkəzdə gözəl böyük lüstrumuz var. Yenə spotlar, gizli işıq, bura işıq. Qonaq otağın bu hissəsində belə bir şkaf yığılıb. Divar içi, bura aksesuarlar, istədiyiniz əşyanı qoya bilərsiniz. Bu da qonaq otağına əlavə gözəllik verər. TV stendimiz burada yığılıb. Aşağı hissəsi gördüyünüz bu hissəsi şkafdır. Əlavə nələr var göstərin sizə. Bu hissədə divan, kreslolar, jurnalni və qonaq otağının bu hissəsində belə güzgü yerləşdirilib. Aşağı hissəsi də yenə eyni ilə şkaf yığılıb. Mənzildə ümumilikdə şkaflar çoxdur. Ona görə də əşya yerləşdirmə ilə bağlı heç bir probleminiz olmayacaq. Qonaq otağından bu qədər. Keçək, vaxt itirmədən mən sizə digər otaqları göstərim. Gəlin burada. Bayaq qeyd etdiyim girişdən gəldikdə solda yerləşir mənzilin sanitar qovşağı. Çox gözəldir. Təmiri var, maraqlı, teksturalı, qranitlər seçilib ümumilikdə. Bu hissədə duş kabinimiz yığılıb. İçərisi kifayət qədər genişdir. Qara rəngli aksesuarlardan istifadə olunub. Gözəl moydadırımız bu hissədə. Sağ tərəfdə bunun içəriz. Su şırqa və təbii ki, burada isti döşəmə ilə təchiz olunub. Burada yerləşir mənzilin mətbəxi. Normal ölçüdə mətbəximiz var. Buradan mənzilin eyvanına da çıxış var. 4 nəfərlik masamız yerləşdirilib. Burada da yenə kondisioneri var. Yeni, gözəl mətbəx mebeliniz olub. Tam axıra kimidir. Yəni içərisində göstərim ki, sizdə tam təsəvvür formalaşsın. Üst hissəsi mərmərdir. Qaz peçi, aspirator bunları qoyulub hazırdır. Və onu deyim ki, girişdə olan isti döşəmə burada da davam etdirilib. Keçək, mən sizə göstərim mənzilin yataq otağına, sonra qiymət və digər məlumatları nəzərə çatdıracağam. Burada yerləşir yataq otağımız. Burada yataq dəstəkləri tam olaraq təchiz olunub. Bu hissədə elə make-upımız var, pufik yerləşdirilib. Pərdələr, hər bir şey asılıb hazırdır. Yataq otağının bu hissəsində yenə dolabımız yığılıb. Tam axıra kimidir. Yuxarı hissələrdə eyni ilə şkafdır. Tavan hissəni göstərim. Lüstr, spotlar, TV, internet çıxışı burada nəzərə alınıb. Taxtımız da burada yığılıb. Yuxarı və sol hissəsi də şkafdır. Ona görə deyirəm, əşyalarınızı tam rahatlıqla yerləşdirə bilərsiniz bu mənzildə. Belə, mən demək olar hər şey üçün nəzərə çatdırdım. Keçək məlumatlara. Demişdim, metronun yanında yerləşir. Həzəlson metrosunun çıxışındadır. Yeni tikili binada, yeni təmirli. Təmirdən də sonra bir gün belə yaşayış olunub. Əşyalı mənzildə gördüyünüz şəkildə bütün mebellərlə birlikdə satılır. Hamısı qiymətə daxildir. 83 kvadrat ölçüsü var. Ona görə deyirəm, geniş 2 otaqlı mənzildir. Sənədlər qaydasındadır, çıxarır. Yəni, kupçada var, ipotekasız təsdiqlənmiş müştərilər də müraciət edə bilərlər.
Yerləşir 17 mərtəbəli binanın 16-cı mərtəbəsində və mənzilin start olaraq qiyməti 219 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.